Salam mənim əzizlərim, dəyərlilərim, İradat edir ağlı dostları. Necəsiniz uşaqlar? Mən yaxşıyam. Çox inanıram ki, siz də yaxşısınız. Uşaqlar, keçən dəfəki hərfimizi yadınızda saxladınız, ö hərfini öyrənmişdik və ö hərfində siz də yəqin ki, çoxlu sözlər yazdınız dəftərinizə, çoxlu sözlər öyrəndiniz. Və biz bugün başqa bir hərf öyrənməliyik uşaqlar. Axı biz Azərbaycan dilində olan 32 hərfin 32-sini də öyrənməliyik ki, bütün kitabları oxuyaq, elmlərə yiyələnək, ağıllı, bacarıqlı, Azərbaycana layiqli övladlar kimi böyüyək. Ona görə də uşaqlar, bugün də biz yeni bir hərf öyrənəcəyik. Bu hərfimiz də B hərfidir. B hərfi. Bu hərfimizin uşaqları kitab yazısına diqqət edin. Budur böyük B, kiçik B. Bu kitab yazısını böyük B uşaqlar, kiçik B. İndi mən sizə B hərfinin əl yazmalarını göstərirəm. Baxın uşaqlar, böyük B, kiçik B. Və B hərfində sözlər B bayram, B bakı, B baba. B hərfində siz özünüzdə nə qədər istəyirsiniz sözlər tapa bilərsiniz. Və indi gəlin biz B hərfinin başqa hərflərlə bir yerdə yazılışına baxaq. Uşaqlar, baxın. A, A, B. Kiçik B-dir də uşaqlar, kiçik B yazmışım, çünki sözün içindədir. A, B, A, B, O, B, O, B, U, B, U, B, İ, B, İ, B. İndi qırmızı ilə olana baxaq. B, A, Ba, B, O, Bo, B, U, Bu, B, İ, Bi. İndi keçək 3 hərflərə, 4 hərflərə. B, A, L. Və yaşlılara baxın uşaqlar, yaşlı hərfə diqqət edin. B, A, L. Bal. B, B, E, L, İ. B, E, L, İ. Bəli. Sonra B, A, L, O, N. Balon. Bu hərflərin hamısını keçmiş ya. Bilirsiniz uşaqlar, heç bir hərfi unutdum demeyin. B, O, Y, A. Boya. B, O, Y, A. Boya. Sonra gəldik. İndi mən ad yazmışam deyə. Böyük hərflə yazmışam uşaqlar. Baxın. N, A, B, A, T. Na, bat. Nabatardır deyə böyüklə yazmışam. Sonra B, A, B, A, baba. B, İ, N, A, bina. A, R, A, B, A, araba. Üç hecalı uşaqlar artıq bu. Araba. Yaxından tuturam uşaqlar, diqqətlə baxın lövhəmizi, sonra siz, çünki videonu dayandırıb, lövhədə yazılanlara bir daha baxacaqsınız. Və biz bugün B hərfini öyrəndik. Siz gələn dərs üçün yeni bir hərf öyrənmək üçün B hərfini çox qəşəng-qəşəng öyrənməlisiniz uşaqlar. Ona görə də mən sizə gözəl bir nağıl oxuyacağım, nağıl İsveç xalqının nağılıdır. Adı belədir, əmələ görə qiymət. Görək bu nə nağıl uşaqlar, mən də birinci dəfədə oxuyuram bu nağılı. Heç vaxt oxumamışam, bir yerdə oxuyaq. Bir gün bir kəndlinin atı qaçdı. Kəndli onu axtarmağa yola düşdü. Az getdi, çox getdi, gəlib bir meşəyə çıxdı. Meşəni dolaşanda yoluna bir dağ çıxdı. Dağda bir dərə var idi. Kəndli dərəni keçmək istədi. Aşağı baxanda orada bir ilan gördü. İlanın quyruğu bir daşın altında qalmış, yerindən tərpənə bilmirdi. Vay vay, yazıq ilan. İlan kəndlini səsə
səslədi və ona dedi, vay vay vay, məni qurtar, əməlinə görə qiymət alarsan. Kəndli bir ağac götürdü, daşı tərpətdi və ilanı xilas elədi. Çox sağ ol, dedi ilan, indi sən əməlinə görə qiymətini alacaqsan. Kəndli əmələ görə qiymətin nə olduğunu soruşdu. Bəs sən bilmirsən ki, bunun qiyməti ölümdür, deyə ilan cavab verdi. Vay, vay, uşaqlar, nə pis ilandır. Bəs kəndli bunu xilas elədi, ancaq bu da deyir onun cavabı ölümdür. Nə pis ilandır. Deməli, kəndli dedi, yox, bunu hələ yoxlamaq lazımdır. Deməli, kəndli də qorxaq adam deyil. Gəl, başqalarından soruşaq. İlana deyir, ayrı adamdan soruşaq görək, belə nə olmalıdır? Onlar birlikdə yola düşdülər. Bir ayıya rast gəldilər. Kəndli ayıdan əmələ görə qiymətin nə olduğunu soruşdu. Boy, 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 ayı da ölüm olduğunu dedi. Vay, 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 vay. Ayı, sənin ayı dostun qeybi ölümdür. Axı, kəndli onu sağaltdı, o kəndli onu xilas elədi. Vay, vay, vay. Kəndli yenə ilanı dilə tutdu. Ki, gəl biraz da dolaşaq. Bəlkə yenə kimsə qarşımıza çıxa, ondan soruşaq. Ayı da bu tərəfdən kəndli deyir ki, mən səni yeməliyəm, əmələ görə sən ölüm olmalıdır, mən səni yeməliyəm. Nəysə, bir tərəf ilanla kəndli ayıdan uzaqlaşdılar. Ki, görək qarşımıza bir də kim çıxır. Biraz dolaşdılar, biraz dolaşdılar qarşılarına. Kim çıxsa yaxşıdır bir canavar. Kəndli canavardan əmələ görə qiymətin nə olduğunu soruşdu. Canavar cavab verdi. Ölümdür. Vay, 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 bu canavar da pis canavardır. Belə olmaz, uşaqlar. İndi də canavar deyir, indi səni mütləq yiyəcəm. Vay, vay, canavar da yemək istəyir. İlan da, ayı da. Kəndli xahiş etdi. Gəl, biraz da gəzək də, başqalarından da soruşaq. Bir qədər getdikdən sonra bir tülküyə rast gəldilər. Kəndli ondan əmələ görə qiymətin nə olduğunu soruşdu. Tülkü də başqaları kimi cavab verdi. Ölümdür. Bax, indi səni mən mütləq yiyəcəm. İndi də ilan deyir. Hələ vurmağı bir tərəfə qalsın, yiyəcəm deyir, uşaqlar. Böyük ilandı da. Tülkü bunu eşidib, dedi. Yo, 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 bir dayan. Əvvəlcə məsələni aydınlaşdırmaq lazımdır. Yaxşısı budur, hər şeyi başdan danışın. Kəndli sözə başladı. Bilirsənmi, bu ilan bir dərədə uzanmışdı. Quyruğu da daşın altında qalmışdı. Tülkü ona dedi, gedək, bu hadisənin baş verdiyi yerə baxaq. Tülkü çox bilmişdi uşaqlar. Onlar birlikdə geri qayıtdılar. Tülkü kəndlidən ağacı götürüb, daşı qaldırmağı, ilanlar isə quyruğunu daşın altına qoymağı və əvvəlki uzanmağı xahiş elədi. Tülkü isə kəndliyə ağacı bir az indirməyi söylədi. Sonra ilandan soruşdu. Hə, necədir? Keçən dəfə bundan pis idi. İlan dedi, hə, bundan pis idi. Onda ağacı bir az da indir. Tülkü kəndliyə dedi. Sonra kəndli də ağacı bir az da indirdi. Tülkü soruşdu ilanla. Bəs indi necədir? Keçən dəfə bundan pis idi. Hə, bundan da pis idi. İlan cavab verdi. Tülkü dedi, ağacı tamam çıxar. Sonra ilandan soruşdu. Hə, indi necədir? Keçən dəfə pis idi, yoxsa indi? İlan dedi. Yox, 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 keçən dəfə bundan yaxşı idi, indi lap əzilirəm. Tülkü ona dedi. Bax, indi beləcə uzan. Siz artıq əvəzləşdiniz. İlan eləcə dərədə uzanlı qaldı, kəndli isə ilanın ona əməlinə görə qiymətini verə bilmədiyi üçün sevindi. Gördünüz uşaqlar, əmələ görə qiymət. Halbuki
O kəndli ilana yaxşılıq eləmişdi və onu daşın altından çıxartmışdı. İlan ona yaxşılıq eləməli idi, yaxşılığa yaxşılıq olmalı idi. Amma bunun qədrini bilmədi ilan. Axırda da tülkünün, biz tülkünün ağlından getdilər, geçəcəniz ilanı qaytardılar, o daşın altına qoydular. Deyildi ayran, o daşın altında qal, indi başqalarına yalvar. Mən bilirəm ki, başqası biri gələndə artıq ilana deyəndə ki, əmələ görə qiymət, İlan ona pislik eləməyəcək uşaqlar. İlan mütləq ona yaxşılıq edəcək. Çünki onun başına dəydi də, onun başında qaldı ki, əmələ görə elə qiymət vermirlər. Əmələ görə dəyər, əgər o sənə yaxşılıq eləyibsə, sən nə yaxşılıq eləməlisən axı? Bax beləcə uşaqlar, bizim də nağılımız bu qədər. Amma maraqlı nağıl idi. Mən özümə də maraqlı gəldi. Çox maraqlı nağıl idi. Buna görə də biz gəlib İsveç xalqına təşəkkür edək ki, İsveç xalqının belə bir gözəl nağılı var. Uşaqlar, sizlə mən idim, sizin iradə, ay teriniz, sağ olun.